Salam, hörmətli izləyicilər. Bura Yardımı Rayon Tarixdaşnaşlıq Muzeyinin salonu. Hər dəfə burada süjetimizin qəhrəmanı, yardımın tanınmış ziyalılarından biri olur. Bugünkü qonağımız isə Yardımlı şəhər sakini, Yardımlıda qocaman mədəniyyət işçisi kimi tanınan hörmətli ağsaqqal ziyalımız Qufran Hidayətoğlu Babayevdir. Qufran müəllim, xoş gördük sizi, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Dəvətinizə görə minnətdaram. Qufran müəllim, siz Yardımlıda tanınmış mədəniyyət işçisi kimi, istedadlı mədəniyyət işçisi kimi hörmət sahibisiniz, həm də mədəniyyət tariximizdə adınızı yazmışsınız. Amma gənclərimizin bir çoxu, elə sakinlərimizin bir çoxu ömür kərvanınızdan məlumatı yoxdur. Mən bilirəm ki, Qufran müəllim, O dövrdə İncəsənət İnstitutunun aktyorluq fakültəsini qutaran tək-tək yardımlı sakinlərindən, yardımlıdan olanlardan biridir. Siz bu ömür kərvanınıza baxanda siz kimlərlə oxuyubsunuz? Təsəvvür edin ki, Azərbaycan kino sənətinə, teatr sənətinə adının qızı hərflərlə yazmış unudulmaz böyük xalq artistlərini, sənətkarlarımızla birgə oxumusunuz. Və eyni zamanda da həm istedadınızdan, həm də keçdiyiniz ömür kərvanından söhbət etmək və bu məqamları mənim YouTube kanalımda izləyicilərimizə çatdırmaq. Məqsədimiz budur, ona görə də əvvəlcədən danışdığımız kimi sizi dəvət etmişəm. Əvvəlcə xahiş eləyirəm, elə öz adınızdan, yəni tərcümə-i halınızdan, olub keçənlərdən izləyicilərimizə məlumat verəsiniz. Məlumat verir ki, mən hələ orta məktəbdə oxuyanda incə sənətə marağım çox idi, böyük idi. Hələ orta məktəbdə oxuyanda biz səhnələrə çıxış edirdik, mahnılar oxuyurdu, xırda tamaşalar göstərirdi. Belə oldu ki, taleyin qismətində 1964-cü ildə Azərbaycan Dövlət İncəsənət İnstitutuna qəbul oldum. Onda teatr institutu gedirdi, sonradan İncəsənət İnstitutu elədilər. 68-ci ildə də institutu bitirmişəm. Lakin mən bir şey deyim ki, yəni müəllim, taleyin hökmüdür. Qismət Allahdandır. Mən ixtisasım üzrə təyin olunmuş yerə getmədim. Məcbur oldum, ailə vəziyyətinə görə yardımlıya gəldim, vətənə gəldim. Öz həmkarlarımdan, tələbə yoldaşlarımdan uzaq düşdüm. Bizdə Cənub bölgəsində yalnız iki nəfərdir oyunu suda girən həmin il. Biri rəhmətə gedib dünyasını dəyişib, Allah rəhmət eləsin, Cənub bölgəsindən. İndiki Portlis, o vaxtı Portlis idi, indiki Liman şəhəri. Bəli. Nazir Əliyev idi. Yəni, bu zonadan ilk oxuyanlar biz idi. Yardımdan da birinci mən qutarmışam incə sənət üstünü. Dram və kino aktorluğu faktəsi. Karifeylər dediniz, Azərbaycan teatrına, Azərbaycan kinosuna görkəmli şəxsiyyətlər gətirən uşaqlardan adları qızıl hərflərlə yazılmış, görkəmli deməli, teatr xadimlərlə, kino xadimlərini bircə oxumuşam. İndi özür istəyirəm, mən sizə tez-tez müdaxilə edəcəyim tamaşaçılarımıza sizin bu qısa vaxtda sizin ömür kərvanınızdan. Bax, belə bir sual verim sizə. Qufran müəllim, siz mən biləni ruhani ailəsində doğulmuşsunuz. Yəni, Qufran Axund Hidayət oğlu Babayev. Axund Hidayət yardımı da hətta 1937-ci ildə repressiyada məruz qalmaq təhlükəsi yaranıb. Yalnız öz ağlının gücü ilə o repressiyadan xilas oldu. Bəli, bəli. Mən biz üçün, yəni izləyicilərimiz üçün də maraqlıdır ki, yəni ruhani ailəsində anadan olasan, aktyor olmaq istəyirsən. Bax, bu necə, bu talihin gərdişidir, yəni talihin naxışıdır, sizin istəyinizdir, yalnız istəyinizdir, yoxsa necə deyəmək? Əlbəttə, Əli müəllim, hər halda atam uzun müddət yaşasaydı, 43-cü ildə rəhmət edib. Allah rəhmət edib. Uzun müddət yaşasaydı, bəlkə mən də onun yolu ilə gedirdim. Çünki bu sahəyə həvəsim vardı. Lakin talih elə gətirdi ki, 10-cu sinifdə, yəni 10 illik dövründə
Mən incə sənətə daha çox meylli idim. Yəni o dövrün uşaqları, müəllimləri indi Allah rəhmət eləsin, çoxu dünyasını dəyişib. Yadlarına gələr ki, məsələn, səhnələrdə çıxış eləyirdi. Bu həvəs də məni apardı, çıxartdı Əliyev adına incə sənət institutuna. Belə təsəvvür edin. Mən ora girəndə demək, bizdə ilk imtahanı götürürdü Mehdi Məmmədov rəhmətli. Ədil İskəndarov, Rıza Təhması. Bunlar demək olar ki, Azərbaycan teatrlarının, kinosunun qarifeyləri idi. Hətta elə bir məqam gəldi ki, rəhmətli müəllim mən soruşdu ki, Ədil İskəndarov soruşdu ki, qada, haradansan? Dedim, Yardımlı rayonundan. Mehdi Məmmədov dedi rəhmətli ki, yardımı talışsan, Ədil tez sözü kəsdi ki, yox, onu oxuduğu şeylə diqqətlə qulaq asın. O Təbriz ləhcəsinə oxşayır. Təbriz və Ərdəbil ləhcəsinə yardımlı talış deyir. Bəzən yəni, sözü kəsirəm, sözü balınla kəsirəm. Bəzən bizi mərkəzi şəhərlərdə rişqan deyirlər ki, gediksən, gəliksən, ləhcəm şivəmişir. Yerli şivədir. O şivəmi, biz, mən hər dəfə onlara üzümü tutub deyirəm ki, mənim şivəm Təbriz, Böyük Azərbaycanın paytaxtı Təbriz, Ərdəbil, Səfəvilərin, yəni ulu məkanlarına, Naxçıvan məkanlarına, bizim eyniyyətlə təşkil edir. Yəni şivəmizə bəzən bunu yarı zarafatla oldu ona. Davam edin, buyurun. Demək, təsəvvür edin, siz dediniz qarifeylər, bax, buyurun, baxın. Mənə dərs deyən müəllimlərdən Turan Cavid, Rıza Təhəmməsi Turan Cavid rəhmətli, yəni böyük Azərbaycanın görkəmli şəxsiyyətlərindən biridir. Dramaturq Hüseyn Cavidin oğlu. Hüseyn Cavidin qızı. Turan bağışlayın. Hüseyn Cavidin qızı idi və bizə dərs idi. Bu da Rıza Təhəmməsi bilir. Rəhmətli kurs rəhbərimizdir. Yəni bizi axıra qədər rəhbərli ilə müəllimimiz idi, baş müəllimimiz idi. Bu tərəfdə də ki, oxuduğum yoldaşlarımdır. Bax görürsünüz, rəhmətə gedib Kamil Məhərrəmov, Vaqif Əliyevdir. Burada Səməndar Rızayev rəhmətli. Allah rəhmət eləsin. Kuraman Hacıyeva burada düşməyib. Kuraman Hacıyev də sizlə oxuyur. Bəli. Ceyhun Mirzəyev bizlə oxuyur. Baxın, dördüncü kursda o. Ceyhun Mirzəyev, yəni Fəryad filminin, ona İsmail obrazını, uşaqların uşaq obrazını yaradan. Sonradan o 4-cü kursda bizdən ayrılıb rejissorluq kursuna getdi. Ələddin İsmayılovdur Gəncə şəhərindən. Hicran Hüseynovdur, rəhmətli. Diktor Hicran Hüseynovdur. Sonra Ələddin İsmayılovdur. Bunlar hamısı Nizami Həmzəyev. O da uzun müddət Naxçıvanın bir zaman deməli mədəniyyət naziri. Mənə belə gəlir ki, eşitdiyim yerdə mədəniyyət naziri idi Naxçıvan Muxtar Respublikasının. Bəli. Sonra Həsən Ola biz instituta girəndə Həsən Əbulusudur, rəhmətli Şahmarıdır. Bunlar bizə elə bir yol göstərirdilər. Səhnə qabiliyyəti necədir, şeiri necə demək lazımdır, səhnədə özü necə aparır. Onlar bizdən qabaq qurtarmışlar instituta Şahmarından rəhmətli Ənvər Həsən Əbuluc. Amma bu gün də bildiyimə görə Ənvər Əbuluc ilə dostluğunuzu davam etdirirsiniz. Ara sıra telefon əlaqəniz var. Son zamanlar Mirbaba Xəlilovdur, Ənvər Əbuluçudur, bunlarla məsələn təmasda olurdum. Mirbaba Xəlilov Azərbaycan Kino Teatrının direktoru idi. Üstdən çıxandan sonra pensiyaya, təqavüdə daha doğrusu, əlaqəmiz kəsilib. Ən axırıncı dəfə məsələn Ənvəri kino çəkməyə gəlmişdi Əli Tudə haqqında. Bu Ənvərin sizə bağışladığı şəxsi tələbəli dövründə qoyu izləyicilərimizə göstərək Ənvər Əbuluç. Görkəmli Azərbaycanın rejissorudur. Bu gün də tanınmış sima kimi, yəni Qufran müəllimlə bir yer oyur. Bu da Qufran müəllimin tələbəlik dövründən çəkilmiş deməli şəkildir. Tələbəlik dövründə Qufran müəllim doğrudan da yəni gözəl, olduqca mənalı baxışları olan bir tələbə. Bu izləyicilərimizi göstərir. Tələbəlik dövründə biz demək olar ki, elə bir ailə idik. Yəni bizdə cəmi 3 qız oxuyurdu.
Quraman Hacıyeva idi. Nigar idi. Sevil var idi. Aşkın Malalanda iştirak edən Quraman filmdə. Sonuncu və 64-cü ildə çəkilən filmində. Deməli Asiya rolunu. Onu hətta o qədər o obrazı yaratmışdılar. Oxuduğuma görə küçədə də onu Asiya kimi çağırdılar. Hayflər olsun onun 70 illiyi ötən illərdə keçirilmədi. Görkəmli. Deməli onunla birisini bir yerdə oxumuşuq. Mehriban həmişə də müəyyən dövrə qədər 10 illiyimizi bir yerdə keçirdik. Rəhmətli Rıza Səlib Təhmasov da, Şahmar Ələkbərov idi. Yer vardı orada. Bütün tələbələr, keçmiş tələbələr və müəllimlər yığışdı. Əlbəttə sağ olanlar. Bir sağ qalan yoldaşlarımdan bilmirəm. Əlaqə saxlaya bilmirəm ki, örgənəm kim salamatdır, kim dünyasını dəyişdirib. O bildiklərim heç. İndi ola bilsin təsadüfən baxalar, görələr. Nə olardı? Biz də yığışardıq bir dəfə. Ömrünün son çağlarında keçmişi yada salardı. Mən laf indi də elə xahiş edərdim. Baxan, bilən desin, xəbər versin, yardımlıdır. Elə böyük yerdə dör ki, orada bir-birini tanımayasın. Kimə desələr ki, flankət salamatdır, o mənə çatdıracaq o sözü. Mən izləyicilərimizə məlumat verim, elə buradan tərcüməyə halına bəzi məqamlar yada düşdü. Məlumat verim ki, Qufran müəllim 20 ildən artıq yardımlı şəhər Nəsimi adına mədəniyyət evinin direktoru işləyir. Bu işlədiyi dövrdə Qufran müəllimin istedadına mən şahidi olmuşam, görmüşəm. O, orada bütün tədbirlərin ssenarisini də özü hazırlayırdı, tədbirlərin təşkilatçılığını da öz həyata keçirirdi. Amma Qufran müəllimin istedadının gücünü mən müşahidə etmişəm və hayıflanmışam ki, bu cür istedad ucqar bir yardımlıda, necə deyərlər, böyük teatr salonlarının və yaxud auditoriyasının olmadığı bir məkanda yəni bu qismət olub buradakı fəaliyyəti. Quran müəllim yadınızdadır, mən izləyicilərə məlumat verim. Demək, bir dəfə mübahisə olundu ki, yarı zarafatla mədəniyyətçiləri, Quran müəllim birdən-birə bizlə zarafat etmək qərarına gəldi və Nəsimi adına mədəniyyət evinin salonunda belə bir etud göstərdi. Güya bu dilənçidir, dilənçi obrazdır. İki dəqiqəli Quran müəllim üzünü çevirdi o tərəfə, qayıtdı bu tərəfə baxanda, o elə bir obraza girdi. Vallah məhtəl qaldıq ki, doğuna elə bildi ki, hansısa bir dilənçi obraz. Və yaxud biraz qaldı, dedi, hələ bu harasıdır. O yadındadır ki, dərviş obrazına girdi siz obrazına. Yəni etüd göstərdi. Elə o etüd, mən məhtəl qaldım istedadınıza. Və istedadın burada, yəni dar məkanda, ümumiyyətlə belə bir deyim var da, yəni böyümək istəyirsən, okyan dənizinə yelkən açmalısan. Heyflər olsun ki, yəni siz ucqar dağa. İndi bunu bura gəlməkdə məqsəd təyinatıdır, yoxsa istəyidir, yoxsa həvəs yoxdur. Siz institutu qutaranda bildiyimizə görə bayaq da söhbət elədiniz. Dediniz ki, mənim təyinatımı vermişdilər Cəfər Cabbarlı adına da, elədir. Cəfər Cabbarlı adına kinostudiyaya kino aktörü, elədir. Bəli, kino aktör kimi mənim təyinatımı verdilər. Sonra mən orada bilmir, rektor oturmuşdu, Mədəniyyət Nazirliyinin nümayəndələri vardı. Rektor da mənə dağlı balası deyirdi. Dedi, dağlı balası, sən plan yerdə işləyəcəksən. Dedim, müəllim, axı mən ailə vəziyyətinə görə rayona getmək istəyirəm. O qədər o hiksləndi, acıq tutdu məni. Məni saldı Cəfər Cabbarlı adına Yerevan dram teatrına. Erevan dram teatrına. Onda təzə açılmışdı İrəvanda, Cabbarlandı. Sonra dedim, müəllim, mən ermənilərlə yola gedə bilmərəm. Güldü dedi, onda gedərsən, Mingəçevirdə işləyərsən. Mingəçevir dram teatrı. Orada getmədim. Mingəçevir də təzə açılmışdı. Orada getmədim. Talə ilə gətirdik, gəldim, jurnalist istədim. 18-i. Yəni, ailə vəziyyətinə görə təyinatı aldın yardımdır. Bəli, ailə vəziyyətinə görə. Gələndə də bildiyimə görə ilk fəaliyyətiniz, deməli, Yenikənd qəzetində jurnalist kimi fəaliyyətə başladım. 18 il jurnalist istədim. Sonra müəyyən zətlərini, nədir, bazarığımı görüb bir növ,
Bəli, mən burada yazmışam, mən müdaxilə edirəm. Komunizm Savxoz, Azad Partiya Komitəsi katibi verdilər. 5 ildə orada işlədim. Sonra da gəldim 20 il Nəsimi adına Mədəniyyət evində işlədim. Direktor işlədim. Mən elə sizin yaxşı qələmizdə var, varıddı. Yəni bizim muzeyimizdə qorunub saxlanan Yenikənd qəzetinin ayrı-ayrı səhifələrində sizin ayrı-ayrı məqalələriniz və imzanız da, yəni orada tarixdə qalıb. Yəni jurnalist fəaliyyətinə. Amma mənə elə gəlir ki, siz öz sənətinizdən uzaq düşdünüz. Bəlkə də mən elə hesab edirəm ki, sizin yüksək istedadınızla indi əgər paytaxtda qalsaydınız o zaman, indi elə hesab edirəm, indi xalq artisti, bəlkə də əməkdar incəsənət xalq. Çünki sizin istedadınızın gücünü mən müşahidə etmişəm, görmüşəm. Həm də bunu görünən dağa nə bələdçi? Bunlar hamısı sübut eləyir ki, rəhmətli deməli, bayaq söhbət elədiniz. Bəli, Səməndər Rzaevinə nə qədər duzlu məsəli hekayələriniz olub, məzələrləriniz olub. Bizim kursda zəif uşaq yoxdur. Hamısı aktyorluq sənətində vurğun olan, o sənəti sevən, onun uğrunda mübarizə aparan uşaqlardır oxuyanlar. Belə baxıb görürəm, hamısı. Burada Səməndər Rzaevinin şəkilini. Allah onu rəhmət eləsin, nakam getdi. Elə bir çox cavan məhsuldar fəaliyyəti dövründə elə Həsən Əbluz da budur burada. Belə Ənvər Əbluz. Həsən Əbluz ilə də münasibətiniz yaxşı. Özdə ailəvi də olmuşsan. Bəli, ailəvi dost olmuşuq. Elə müəllim, bir də təsəvvür elə ki, deyirdim ay Allah, kəs kətə olurdu, yeyirdim, yazdı. Ənvər gedir deyə və anasına deyir bir rəhmət deyə, Rubaba xanıma. Deyir ki, ona bu fəran kətə deyir, o nədir? Belə zarmadı. Onlar cənubdan edirlər. Təsəvvür edək, gedirdi, gördü, kətə hazırdır. Bax, istədiyimiz nə vardı? Bir-birimizdən gizləmirdik. Deyirdik, yığışırdıq, məşq eləyirdik və yaxud gələn qonaqları qarşılayırdıq. Kollektivimiz çox mehribanıdır. Çox həddindən artıq. O dövr belə idi ki, yəni aktyorluq sənəti həm Sovet dövrünün o intibah dövrü idi. Sizin yəni bu incəsənətin intibah dövrünə düşmüşdünüz. Həm də o zaman istedadlar seçimi. Bəli. Yüksək peşəkar cəsinə yetişmək kadri istedadları araya var idi. Hər adam incəsənət institutuna qəbul ola bilməzdi. Və sizin də istedadınızın gücü ilə bu qrupda oxudunuz. Oxudunuz. Amma əfsuslar olsun ki, yardımlıqda, yəni o auditoriya yox idi ki, istedadı, mühit yox idi. O şərait də yox idi. Buna baxmayın, düzdür, mənim yadımdadır, bu gün də hamı təsdiq edər ki, yardımlıqda həmişə bu 20 il müddətində keçirilən bahar bayramının bütün deməli, tədbirin, senarizinin, ümumiyyətlə, bütün bunların hamısını Qufran müəllim hazırlayıdı. Bu gün də mədəniyyət kollektivi həmin o sizin yazdığınız senaridən bəhrələnir. O senari əsasında ayrı-ayrı tamaşaları, ayrı-ayrı yəni o tamaşa deyəndə Novruz bayramında və yaxud yeni il şənliyində onları o kütləvi tamaşalar, kütləvi tamaşalar həmin sizin senari əsasında qurulurlar. Yəni bir istedad, bir istedadın ötən illərdəki fəaliyyəti. Əlbəttə, bütün bunlar mən ona görə sadalayıram ki, izləyicilərimiz, yəni yardımda olan gənclərimiz bilsin ki, bir zamanlar aktyorluq sənəti yardımda olan ilk, yəni qocaman mədəniyyətçisi Qufran müəllimin simasında, yəni tarixdə olub, yəni artıq tarixə keçib, bugün Allah sizə can sağlığı versin. Bütün bunlar sizin həyat yolunuzda bir işıq tutur. Və sizin ruhani ailəsində böyüməniz və digər tərəfdən sizin elə bu məqamda unudulmaz bacınız Sona xanım Məmmədova. Yəni o da tanınmış mədəniyyət işçisi idi. Uzun illər Yardım Ruhu Mədəniyyət Şöbəsinə rəhbərlik etmişdi. Həm də Ziyalı xanım idi. Yəni ruhani ailəsində böyüyən Sona xanım, Sona xanım ruhani ailəsində böyüyən Qufran müəllim, yəni Allah sizə can sağlığı versin. Rəhmətli Sona xanım yəni qadınlarımıza stimul olub ki, öz hüquq və azadlıqlarına, ictimai həyata inteqrasiya olunmasına da yəni bu gün də unudulmaz olub. Onun o dövrcə fəaliyyəti çox xanımlara, çox qadınlarımıza stimul olub. Elə bu məqamda onu da xatırlayaq, onun da ruhuna salavat çevirib və ona rəhmət diləyək.
Bu bəzi məqamlarda belə bir sual olur ki, Sona xanımın fəaliyyətinə xüsusən sizin əminiz oğlu yardımı tarixində adı qalan Mustafa Babayev stimul olub. Yəni Mustafa Babayev rayonumuzda ilk rayon xalq maarif şöbəsinin yerli kadroluq müdiri olub. Sonradan o böyük vəzifələrdə rəis olub, polis milis rəisi. Sonra Lənkəranda yağ zavodunun direktoru üstü. Azərbaycan SSR-in o dövrdə Ali Sovetin deputatı Lənkərandan olub. Lənkərandan Ali Sovetin deputatı olub. Sonradan təhlükəsizlik orqanlarında yüksək vəzifələrdə işləyib. Yəni o dövrdə Sona xanımın da uşaq bağçasına direktor təyin olunmasına, yəni stimul olaraq Sona xanımın müəllim kimi fəaliyyətinə, oxumasına əminiz Mustafa Babayev köməkli göstərib. Yəni istiqamət verib, həm də köməkli göstərib. Bu məqamlardan ümumiyyətlə söhbəti bu məzərəyə də yönəldək. Mustafa Babayev və bizim əmi uşağı, həmlərimiz və yaxud bizim əksəriyyətimiz ali təhsildə olur. Bəli, hamısı demək olar ki, ali təhsildə olur. Rəhmətli Əli Sahib Babayev uzun illər polisdə rəis mavin işləyib. Keçmiş milis idarəsində. Qarabağda döyüşüb. Bacınız uzun müddət rəhbər işləyib. Plenum üzvü olub, büro üzvü olub. Büro üzvü olub, müəllim işləyib. Sonra Mədəniyyət Evinin, Mədəniyyət Şöbəsinin müdiri işləyib. Sonra Əmanət Bancının direktoru olub. Demək, fəaliyyəti geniş olub. Ümumiyyətlə, siz ziyalı ailəsi olubsunuz və baxmayaraq ruhani deyil, o dövrdə ruhani atanız da ziyalı olub. Yardımının ziyalısı olub o ruhanilər. Atam o vaxt İqranda oxuyub, 20 il oxuyub, rəhmətli Orucuna, Surxayına, var 5-6 axundlar olub burada. O dövrdə onlar məktəbi qutara bilməyiblər. Az qalmışda qutarmağa, orada deyiblər ki, sizdə hakimiyyət dəyişib, sovetlər gəlib hakimiyyətə, sizi sonra ölkəyə buraxmazlar, gedin ölkənizə. Elə onlar o vaxt gəlib, gələndən sonra tarih hükməti belə oldu ki, Az yaşadılar. Allah rəhmət eləsin. Bizim Allah rəhmət eləsin. Bizim vaxtımız sona çatdı bu qısa süjetdə. Qufran müəllim, sağ olun ki, yəni bizim təklifimizi qəbul etdiniz, gəldiniz və elə hesab edirəm ki, sizin bu qısa süjetdəki fəaliyyətiniz bir çox gənclərimizə örnək olacaq. Bəzi məqamlarda biz aktyorluğu və yaxud da mədəniyyət hissini qəbul etmir. Düzdür, yetərsiz məvacib verilir. Amma mədəniyyət sahəsi həvəsli sahədir. Çünki mədəniyyət sahəsində fəaliyyət göstərən hər bir aktyor, hər bir incəsənət adamı, hər bir daimi Azərbaycan tarixində yaşayır və digər tərəfdən də tamaşaçı kütləsinin sevimlisinə çevrilir. Bununla da bizim süjetimiz yekunlaşır. Bəlkə deməyə sözüm var. Təşəkkür edirəm məni dəvət elədiyiniz yerə. Mən də arzulardım ki, elə yardımdan yenidən gedib oxusunlar həmin institutda. İnstitutun fərqi yoxdur. Ola bilsin. Elə bir dahi yetişsin yardımlıdan, incəsənət sayəsində. İllərlə, uzun illərlə Azərbaycanın qızıl fondunda qalsın. İnşallah. Bizim inşallah. Yəni bizim yardımlıdan olan istedadlarımız gənclər, çoxdur. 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 Gənclər, yəni vardı, belə də hesab edirəm bu sujetə baxanlar da, yəni sizin o fəaliyyətinizdə necə deyirlər, stimul alacaq və incəsənət meyilli olacaq. Onlar hansı sahədə, belə fərq yoxdur, olursa olsun, yalnız onlara uğurlar və elə hesab edirəm ki, sizin kimi artıq yardımı tarixində izi olanların ömür yolunu, necə deyək, açdığı cığırı uğurla davam etdirsin. Davam etdirsin. Bir daha təşəkkür edirəm. Sağ olun, çox sağ olun, əlimə. Dəvətinizə görə sağ olun. Sağ olun.